Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə Şabran rayonu Çayqaraqaşlı kəndində traktorun idarə etməni itirərək kanala aşması barədə məlumat daxil olub. Dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürən xilas ediciləri əraziyə cəlb olunub. Həyata keçirilmiş xilas etmə tədbirləri nəticəsində idarə etməni itirərək kanala aşmış traktorun sürücüsü Elşən Hüseynov xilas edicilər tərəfindən xilas edilib.